Yəni bu suala baxaq. Deyək ki, kimyəvi rabitənin yaranmasına iştirak edən s orbitalının sayı əsas məsələ buradadır. Deyək ki, pi rabitəsinin yaranmasında iştirak edən p orbitallarından 2 dəfə çoxdur. Deməli demişdik ki, 1 pi'də 2 ədəd p orbitalı iştirak edir. Bu normal həmişə belədir. Yəni tutalım ki, yazıram s. Baxın. Deməli bu pi rabitəsi var da, düzdür? Burada pi rabitəsi var və bunun üstünə yazıram nə? sp2 hibrid, bu da sp2 hibrid. Hərəsində də normalda deməli sp3 olmalıdır. Yəni bir ədəd p burada qalır, bir ədəd p burada qalır. Ümumilikdə 2 dənə p bax buradan çıxır. Yəni 2 dənə p orbitalı iştirak edir. Deməli 1 pi'də neçə dənə orbital iştirak edir? P orbitalı iştirak edir 2 dənə. İndi deyək ki, pi rabitənin yaranmasına iştirak edən p orbitallarının sayından 2 dəfə çoxdur. Və deyək ki, kumul olmuş alkadendən söhbət gedir. İndi alkadenlərdə də deməli minimum özü kumul olunmuş deyilsə bu formada yazıram. 2 ədəd pi rabitəsi var. 2 ədəd pi'də də nə qədər deməli p orbitalı iştirak edir? Birində 2 dənə idisə, ikisində 4 dənə olacaq. Yəni 4 dənə p orbitalı var artıq burada. İndi deyək ki, 4 dənə p orbitalından 2 dəfə çox s orbitalı iştirak edir. Onda s orbitalının sayı nə qədərdir? 8 dənədir. Yəni 8 dənə s var. 8 dənə s. S də normalda bilirik ki, biz hidrogenin sayıdır. Hidrogenin sayıdır. Yəni alkaden dediyinə görə biz də alkaden yazırıq. Sen, H2, minus 2. Düstur budur. İndi 2n minus 2 8'ə bərabərdir. 2n minus 2 8'ə bərabərdirsə, buradan 2n bərabərdir 10'a, n də bərabərdir 5'ə. Yəni karbon atomlarının sayını artıq tapdıq ki 5'dir. İndi işimiz rahatdır. 3 dənə karbon onlusu da var. Qalıb 2 dənəsini çəkmək. Yəni 4, 5. İndi deyək ki, neçədən sp3 hibrid orbitalında karbon var? sp2'dir. Burada sp''dir. Çünki 2 dənə 2 qat yanaşı olan sp idi. Burada sp2'dir. Yerdə qalır 2 dənə karbon sp3 hibridləşməsində.